Dekabrın 6-sına gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı gözlənilir. Gündüzdən bəzi yerlərdə ara bir yağış yağacağı ehtimalı var. Mülayim şimal küləyi əsəcək. Havanın temperaturu gecə 5-9 dərəcə C istidir, gündüz 10-13 dərəcə istil olacaq. Atmosfer təzyiqi 770 mm civa sütunundan 764 mm civa sütununa enəcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycan rayonlarında bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Ayra, Ayra yerlərdə intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər bəz rayonlarda duman olacaq. Mülayim şərq küləyi gecə və səhər bəz yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 3-8 dərəcə isti, gündüz 10-15 dərəcə isti. Dağlarda gecə 2 dərəcə şaxtadan 3 dərəcədək isti, gündüz 3-8 dərəcə isti olacaq.